Salam əziz tələbələr. Bugün biz 10-cu mühazirəmizə determinantın sətir və sütun elementlərinə görə ayrılışı Laplace teoreminə baxacaq. Bu mühazirənin deməli Laplace teoremi isbat olunacaq bu mühazirədə və Laplace teoremi n tərtibli determinantların hesablanması üçün əsas üsuldur. Determinantın sətir və sütun elementlərinə görə ayrılışı və ya təsviri. Tutaq ki, bizə n tərtibli determinant verilmişdir və onun elementləri A, İ, J-dur. Bu, n tərtibli determinantın bir elementini seçək. Həmin element İ sətrində və J sütununda yerləşirsə, həmin sətri və sütunu pozduqda biz n-1 tərtibli M, İ, J minorunu alacaq. Həmin minor A, İ, J elementinin cəbri tamamlayıcısıdır. Cəbri tamamlayıcı minorun mənfi 1 üstü İ plus J deməli, işarəsi ilə fərqlənə bilər. Ona görə A, İ, J bərabərdir. Mənfi 1, İ plus J, üstü İ plus J, M, İ, J olacaq. Burada M, İ, J, N minus 1 tərtibli determinantdır. Elə olarsa, onda bu minorun N minus 1 faktorial sayda həddi var. Çünki biz ispat etmişdik ki, N tərtibli determinantın N faktorial sayda həddi var. Demək, A, İ, J, N minus 1 faktorial sayda həddən ibarətdir. İndi isə İ sətrinin elementlərinə baxaq. A, İ, 1, A, İ, 2, A, İ, N və onları özlərinin cəbri tamamlayıcılarına vuraq. A, İ, 1, böyük A, İ, 1, yəni cəbri tamamlayıcı. Bu hasildə, yenə də 9-cu mühazirədə ispat elədiyimiz kimi hədlər var ki, o hədlərin işarəsi də özü də N tərtibli determinantın hədləri ilə üst-üstə düşür. Bu hədlər İkinci hasilin hədləri, axırıncı həddin hasilin hədləri hər biri n-1 faktorial sayda həddən ibarətdir. Belə hasillərin sayı isə gördüyünüz kimi birdən başlayıb n-də bitirsə, n-də nədir? Onda əgər biz bunların hamısını toplamış olsaq, n vurulsun n-1 faktorial, yəni n faktorial sayda hədd alarıq. Teorem, D determinantının istənilən İ sətrinə görə aşağıdakı ayrılışı doğrudur. Yəni, həmin bu cəbri tamamlayıcılarla elementlərin hasillərinin cəmi. Demək, determinantı hesablamaq üçün bu teoremə görə biz onun tərtibini bir vahid aşağı sala bilərik. Məsələn, 4-cü tərtibli determinantdırsa, onun bir sətrini seçərək A, İ, J-ları, böyük A, İ, J, cəbri tamamlayıcıları 3 tərtibli determinant kimi görəcək və onları hesablayıb D-nin qiymətini tapa bilərik. Bu teoremdən belə bir lemma alınır ki, D determinantında hər hansı bir sütunun, bir elementinin, başqa bir sütunun uyğun elementinin cəbri tamamlayıcısına hasilin cəmi sıfıra bərabərdir. Niyə? Çünki əgər biz, məsələn, bura qayıdaq, əgər biz AI1-i AI2-yə vursaq, bu deməkdir ki, bu cəbri tamamlayıcı ikinci sütunun pozulmasından alınıb. Amma birinci sütun bunun içində qalıb. A, İ, 1 də birinci sütunun elementidir. Onda burada elə bir birinci sütunun elementləri elə cəbri tamamlayıcıya vurulacaq ki, orada da birinci sütunun elementləri var. Biz isə bilirik ki, yenə də 9-cu mühazirədə göstərmişik ki, elementin onun başqa sütunun elementlərinin cəbri tamamlayıcılarına hasili sıfıra bərabərdir. Nəticə. Fikir verin ki, burada sütundan söhbət gedir. Nəticədə isə biz deyirik ki, D determinantın hər hansı bir sətrin bütün elementlərinin, başqa bir sətr elementlərinin cəbri tamamlayıcılarına hasilin cəmi sıfıra bərabərdir. Bu da doğrudur. Niyə? Çünki biz demişik ki, determinantın qiyməti transponerə olunduqda dəyişmir. Ona görə o determinantı transponerə edərək sütunları sətirlərə çevirmək olar. İndi isə əsas teoremi keçək, Laplace teoremi. Tutaq ki, N tərtibli D determinantında ixtiyari olaraq K sayda sətir və ya K sayda sütun seçilib və K ədədi 1-dən N-1-ə qədərdir, yəni K ədədi N ola bilməz. Onda bu sətirlərdə, sütunlarda mümkün olan bütün K tərtibli minorların, onların uyğun cəbri tamamlayıcılarına hasillərinin cəmi D determinantına bərabərdir. Demək, bu teoremin vasitəsilə biz ixtiyarı K ədədini seçdikdən sonra və K sətirlə K sütunun kəsişməsində olan minoru götürdükdən sonra onun cəbri tamamlayıcılarına vurarıqsa, bütün belə hasillərin cəmi elə D determinantını verəcək.
Məsələn, buradan demək olar ki, biz 6 tərtibli determinantı K bərabərdir 3 seçmiş olsaq, minor və cəbri tamamlayıcını 3 tərtibli alarıq və onları rahat hesablayarıq. Deməli, baxılan sətirlərdə yerləşən K tərtibli minorun onun cəbri tamamlayıcıya hasili, deməli, minor K tərtiblidirsə, onun hədlərin sayı K faktorialdır. Determinant özü N faktori, N tərtibliyidir. K sətir seçiləndən sonra N minus K sətiri qalacaq. Ona görə onun da hədlərinin sayı N minus K faktorialdır. Onda minor vurulsun cəbri tamamlayıcı, K faktorial vurulsun N minus K faktorial olacaq. Digər tərəfdən, əgər biz I1, I2 və s. IK ixtiyarı sətir seçəriksə, onda onların müxtəlif kombinasiyalarının sayı kombinizon N-dən K olacaq, yəni bu ədədə bərabər olacaq. İndi bu ədədə fikir verək, bu müxtəlif elementlərin sayıdır, bu da müxtəlif hədlərin sayıdır. Bu da ki, demək, cəbri tamamlayıcı ilə alınan hədlərin sayıdır. Buradan indi CNK-nı K faktorial vurulsun, N minus K faktoriala vurarıqsa, ixtisarlar gedəcək və N faktorial qalacaq. Bir də baxın, demək bu ədədi biz K faktorial vurulsun, N minus K faktoriala vurarıqsa, məxrəclə bu ifadə ixtisara gedəcək, qalacaq N faktorial. Bu deməkdir ki, biz ayrılışdan sonra düz N faktorial sayda hədd alacaq, bu da determinantın hədlərinin ümumi sayıdır. Laplace teoremi bitir və onun istifadəsi yolu da göstərilir.